İkinci bir general. General Mirzayev həbs olundu. Korrupsiya ittihamı ilə tutulan Rosgvardiyanın Cənub regional komandasının müavini, vaxtilə Putin'in partiyasından deputatxana namizəd həbs olundu. 52 yaşlı Mirzə Mirzayev Rosgvardiyanın Cənub regional komandasının müavini olub. Azərbaycanlıdır. Bilirsiniz, Rusiyada son vaxtlar 70-dən yuxarı general həbs olunubdur, işdən çıxarılıbdır. Və bunların təxminən 25-30-unun taleyindən ümumiyyətlə məlumat yoxdur. Bu adamlar öldürülübmü, gizlənilibmi, və ya bu adamların başını hansı bir iş var, heç kəsin məlumatı yoxdur bununla bağlı. Zaten məlumat verilmir. Tez tikilə bilən binaların modulları üçün təchizatlardan 143 milyon, yəni dollar hesabıyla 1.4 milyon dollar tələb edib. Azərbaycanlı olduğu zaten istədiyi puldan vallıdır. Rus olsaydı bəlkə də az istəyərdi. Digərdi ki, məsələn 100 min və ya 140 min ver. Amma Azərbaycanlı olduğuna görə aşağı minimum həd milyondan başla. Yəni 1 milyon 400 min istəyib. Əks halda, yəni verilməyəcəyi halda Summanın 4.8 milyona qaçacağı ilə Hədəli ibn onları təhsilatçı şirkət Mirzayev və pulları vasitəçi yolu ilə çatdırsa da, o sonradan saxlanılıb. Mirzayevin hüquq müdafiəçiləri Onun ev dustaqlığına saxlanması tələbi ilə çıxış ediblər, lakin məhkəmə onun törətdiyi cinayətin xarakterini nəzərə alaraq həbsxananaya göndərilməsinə qərar verib. General-major Mirzə Mirzayev 2025-ci ilin yanvarının içindəcə həlalik, yəni ilçin həbsxanada olacaqdı. Kimdir Mirzayev? Mirzayev Mirzə Mahis oğlu. 26 may 1973-cü ildə Stavropol vilayətində Budyanovskda anadan olub. 2006-cı ildə Rusiya Müdafiə Nazirliyinin Sankt-Peterburq şəhərində Khrulevod adına Hərbi Maddi-Texniki Təchizat və Nəqliyyat Akademiyasını bitirib. 2015-ci ildə hakim Vahid Rusiya Partiyasının Stavropol regional bölməsi Mirzə Mirzayev Duma-ya səssizcilərdə namizədliyi ilə irəli sürüb Mirzayevin, amma deputat seçilə bilməyib. Bundan sonra şəhər hərbi istiyalarından birində, sonra isə Rosgvardiya-da Rəhber vəsiyə gətirilib. Rusiyanın müstəqil internet resurslarında hələ həbsindən əvvəl Mirzə Müzeyev haqqında xüsusi sujet də yayımlanıb. Sujetdə onu Rusiya qvardiyasının ən zəngin generalı kimi təqdim ediblər. Onun bir neçə bahalı avtomobili və dəyəri 100 milyonlarla rublla qiymətləndirilən daşınmaz əmlakı olduğu bildirilir. Yəni eyni zamanda Azərbaycanlıdır. Məsələn mən Bunu görməsən də adını Mirzə deyə məsələlərdə, adına İvan Petrovic desələr, inanın ki mən deyəcəm ki, bu İvan Petrov üçün dədəsi Azərbaycanlıdır. Ola bilməz ki, e, bu rus belə olsun. Bunun qarşılığı mütləq olmalıdır Azərbaycanlılığla. Çünki pula hər istik rusların özündə yoxdur. Bizdə də ən çox bu şey. Rusdan zətcə Sovet hökumətinin vaxtında bizim dostlarımız var, deyir ki, bir konyaq, bir çaxır, bir balıq, bir balaca ikra verirdin, generallarla dost olurdun. İş açırdı. Bəlkə də onlar da ayrıplar. Bilmirəm. Partiya da asimilyasiya uğuruyublar. Onu da bilmirəm. Çünki ataları, anaları dəqiq bəlli deyil bu oğlan çoxsunun. Ola bilər ki, Azərbaycanlı olsun atası, sonradan açın çıxsın, gəlsin və böyüsün, gəlsin, olsun bir general, başlasın Rus dövlətini yavaş-yavaş orada tömürməyə. Mirzə Mirzayevin 48 milyon rubl dəyərində bir neçə bahalı avtomobili, Stavovskiydə 50 milyonluq sarayı, bundan əlavə 3 uşağının hər birinə 100 milyon rubl dəyərində bahalı, başılmaz əmlakı olduğu üzə çıxıb. Ki verin ha. Hə, yəni 300 milyon. Burada söhbət nədən ki, mən indi rublu tam şey eləyə bilmirəm. Yəni 140 milyonun burada ağa 1.4 milyon elisə, 100 milyonun 1 milyon elir. Yəni bu anlama gəlir ki, təxminən 500 min dollar dəyərində evi, 500 min dollar dəyərində maşınları və 300 milyon dəyərində, yəni təxminən 30 milyon 3, 3 milyon manat, şey dollar dəyərində övladlarının adına daşınmaz əmlak. Bəyanatına görə, isə bu 10 ildə Mirzəmizdev cəmi 1420300 rubl qazanıb. Bu Rusiya qüvvədiyasında korrupsiya ilə bağlı ilk həbs deyil. Sentyabrın sonunda hərbi məhkəmə Rusiya qüvvədiyasının Aviatsiya texniki xidmətinin rəisi Pakonik Adet Gamyanovu xüsusi ilə Bürich Miyga sta fırınlaçlıq üzrə həbs etmişdi. Lərdən 80 milyon rubldan çox qiymətləndirilirdi. 2018-ci ildə isə Aleksey Navalny öz saytında Rusiya qvardiyasının şişirdilmiş qiymətlərlə əzdə qaldığını iddia edən və Rosqvardiyanın kartofu adlı araşdırma dərc etmişdi. Vaxtilə Putin'in şəxsi qadğanlarından olan Rusiya qvardiyasının rəhbəri Viktor Zolotov araşdırmanı təxribat adlandırmışdı. Zolotov iddia edirdi ki, qoşunlar üçün yeməklərin çatdırılması və qidalanma xidmətlərinin göstərilməsi mövcud qanunvericiliyə uyğun olaraq həyata keçirilir. Viktor Zolotov bunu la kifayətləndirərək, yeyinti faktlarını sübut etmək üçün video müraciət edərək Navalnaya debata çağırılmışdı. Sonra isə məlum olmuşdur ki, korrupsiya ittihamlarını zərdirən Zolotov video çəkilş apararkən qoluna bahalı Monoblax sahadı taxmışımış. Yəni dostlar, əslində burada Oxşarlığı bizim Müdafiə Nazirliyindən var. Məsələn Zolotov çıxır ki, deyir ha ki, gəlsin isbat eləsin. Bəzi şeylər var ki, onları isbat yalnız hüquq mərkəzi orqanı eləyə bilər, bir vətəndaş eləyə bilməz. Çünki 143 milyon məsələsini araşdırmada da məhkəmədə məlum oldu ki, şirkətlərlən özəl olaraq xüsusi adamlar danışıq aparır. Yəni məsələn tutalım ki, bu gün Razin çöləzə oldu ilə Müdafiə Nazirliyi arasında bir anlaşma baş verirsə ki, çöləy daima şey versin, zəvət versin onlara. Əvvəlcədən zavodun rəhbərliyi ilə görüş keçirilir və onlardan atqa pul tələb olunur. Yəni verilən malın miqdarına, verilən pulun miqdarına falan faizinin geri qaytarılması. Əgər Razın çörəkləvodu bu məsələdə razılığa gələ bilirsə, həmin o özəl adamın pul əvvəlcədən ödənilir və ya da şapka şəklində ödənilir və ya da sonradan iş görülərkən atqa şəklində həmin pul ütəmadi olaraq geri lazım olan hesaba köçürülür. Yəni burada qeyri-adi çünki amma bunu bizim tutalım ki sübuta yetirmək imkanımız məhduddur. Biz üstündə orqanı deyirik. Biz deyəndə bizi məhkəməyə verib böhtançı kimi həbs ettirə bilərlər. Yəni xüsusi ittham qaydasında amma üstündə orqanın əlində 2 vur 2-dir bu məsələ. Zaten üstün dövlət çağırılan korrupsionerin ayaq üstə durması mümkün deyil çünki qorxaq olurlar onlar. Mənə qorxar də qorxarlar, psixoloqiyyətdən də qorxaqolla baxmırlar, hərbiçidlər. Çünki niyə? Xaindir, xain qoflu ola. Xalqın pulunu yediklərindən görən ayaq üstə dura bilmir, dizləri asır. Oradan belli olur, sifətlərinin ifadəsindən zətn belli olur ki, bu adamlar nə qədər pul yeyib. Çox qızarandan çox yeyib, az qızarandan az yeyib. Yəni qorxudan qızarandan gedir, söhbət. Qaralmaqdan gedir söhbət. O utanmaq qızarmağından yox. Bunlarda zətn utanan üz yoxdur. Utanan üz olsa Azərbaycan vətəndaşının, Azərbaycan xalqının, Azərbaycan hərbiçinin pulunu bunlar mənimsəməzdə. Və belə bir şeylər. Mənam da də buradan indi o Rusiyadakı dostlarıma səslənirəm ki, bir çox hallarda deyirlər ki, Rusiyada heç bir korrupsiya yoxdur. Rüşvət yoxdur. Və bu da bir fakt. Bu bir fakt artıq. Bu tək bir fakt deyil, hə 70 generalin həbs olunması Müdafiə Nazirliyində bu bir faktdır, ciddi fakt özdə. Yəni bu ölkənin korrupsiya Yuvarlanmasının birbaşa göstəricisidir. Sənətçi subutu, hər şey var ortada. Salam dəyərli Vüqar Məhəmmədov. Qazaqda yaşayan 69 yaşlı dünya şöhretli rəssam Nazmaddin Hüseynov müraciətinə Mədəniyyət Nazirliyində laqeyt yanaşırlar. Xahiş edirəm səsləndir. Mədəniyyət Nazirliyi olanda inşallah səsləndirə. Də bir dəhə şəhruzu yazdıq, 2 dəhə ehtiyac yoxdur davadara. Salam haqsız hakimlər də həbs düşsün. Meydan pula görə cavanlarımız içəridə məhfuldur.